Anamı yeməyinə yoxdur. Yo, anamı yeməyinə yoxdur. Bir yeməyimə duz atdılar, məni yaman qocatdılar. Səndə olan acı şirindən həyatımı qaraltdılar. Yemək sonradan duz qatlanda o yemək orqanizm üçün biraz ziyanlı olur. Səndə olan acı şirin isə bu bütün şirniyyatları nəzərdə tuturuq ki, nə qədər şirin olsalar da bir o qədər də onlarda acılıq var. Çünki onlar bizə əlavə çəki verirlər. Amma elə bir yemək də var ki, o yeməyi nə qədər yiyirsənsə ye, onun heç bir qorxusu yoxdur. O, tam sevgi dolu hazırlanmış bir yeməkdir və orqanizm onunla daha da aktivləşir. Bu isə ana yeməkdir, ona görə də hər birimiz nə deyirik? Bəli. Anamın yeməyindən yoxdur. Bəli, anamın yeməyindən yoxdur. Hər kəsi xoş gördü, teleməkanın ən baxımlı və pozitiv mətbəx şovsu olan anamın yeməyindən yoxdur mətbəxində. Hə, bugün qonaqlarımız kimlərdir? Deyirlər ki, dünyanın ən yaxşı aşbazları bəylərdir və ən ləzzətli yeməkləri də bəylər bişirir. Yalan söhbətdir. Sadəcə olaraq xanımlar özləri yemək bişirməmək üçün bəylərin boynuna atırlar ki, qoy bəylər keçsinlər mətbəxə, onlar daha yaxşı yemək hazırlasınlar. Amma əslində ən gözəl yeməyi, ən ləzzətli yeməyi kim bişirir? Xanımlar gözəl, baxımlı, hər zaman aristokrat görünüşü ilə, xanım yanalığı ilə birlikdə yemək hazırlayan xanımlar da var ki, onların dördü də buradadır. Onlar bilirsiniz kimlərdir. Gəlin bir-bir onları dəvət edək. Sevimli, vaxtikən radiodan da hər kəsin çox sevimlisi olmuş, aparıcı, həm də aktrisa olan Səbinə xanım, Səbinə Əliyeva. Öz pərəstişkarı, pərəstişkarı Aysel xanımla birlikdə. Gəl, Aysel, xoş gördük. Ay, xoş gördük, xoş gəlmişsiniz. Xoş gördük, Aysel xanım. Rəqiblərinizi də bura dəvət etmək istəyirəm. Aktrisadan söhbət düşmüşkən, o da aparıcı hər səhərin yeni doğmuş səması kimi parıldayan bir xanım gəlir. Məlləy xanım gəlir, Məlləy Heydərova, öz bacısı Nərminlə birlikdə. Ay, xoş gördük. Buyurun, buyurun, buyurun mənim yanıma. Baha, əla. Mən... Elə bir söz deyim, düzdür, bu böyük bir riskdir bunu demək. Amma bir bəlkə özündə cürət tapa bunu deyirsə, deməli ki, heç bu qədər heç nədən qoxusu yoxdur. Dörd gözəl xanımın ortasında dayanmaq və bu verilişi açıq elan etmək hər adamın da işi deyil, ha. Axşam tava gələcək. Hə, başlayaq, başlayaq. Yemək bişirməyin anlanız deyəcək, Məliyə xanım. Mən qətiyyən yemək bişirə bilmirəm. Ola bilər, şok effekti yarasın hər kəsə. Ona görə mən öz paçımı gətirmişəm bura. Amma bugün birisində siz bişirəcəksiniz yeməyi. Kim dedi ona? Mən elə dedilər ki, Mələk xanım deyib ki, şəxsən özüm bişirəcəm. Mən bişirdimsə, biz burada yandıq. Görün, hamı zəhərləndik. İlk dəfə bişirirsən, səsə təsəffür edirsən. İlk dəfə bişirəndə insan dadlı bişirir. Doğrudan da ilk dəfə bişirəndə əla bişirir. Mənim yeməklərim həmişə əla olur, dadlı olur ilk dəfə bişirəndə. Mən inanmıram, mən deyil olsun. Məncə, biz bunu burada yoxlamıq. Gəl o zaman belə eləyək, hələ tələsməyək. Sizi göndərək izləmə otağına, orada əyləşin. Madeiranın divanları var. Orada qəşən divanda əyləşin. Betanı çayından nuş eləyin. Biz də xanımlarla birlikdə keçək, digər komanda ilə birlikdə keçək mətbəxə. Buyurun. Aysel, oyunun qaydalarını bilirsən. Bilirəm. Burada bir ingredient var. O, nə olsa onun bir yeməyin adını çəkməlidir. Ki, o yeməyi də Səbinə xanım bişirəcək. Sən canı, inə var onu. 5, 4, 3, 2, özümün də xəbərim yoxdur ya. 1 və... Qaynanmış ət. Qavurma ətdir. Maximumdan göndəriblər bunu. Soyutma ətdir bu, hə? Soyutmaya oxşam, biraz qavurmaya oxşuyur. Sanki yağın içərisində qızardıblar bunu. Yəni, mən bundan nəsə bişirməliyəm? Ondan nəsə bişirməyə lazımdır. Qəşən maş şorba çıxardı. Naxçıvan dedim, ağzımı suya atıb. Bir ordubad mətbəxində maş şorbası var. Əslində, soyutma ətdən bir çox yemək hazırlamaq olar. Sos hazırlamaq olar. Onu ət maşından keçirib, badımcan da qəşən qızardırsan, badımcan dolması ikidə eləyirsən, onu da eləyirik. Mən soyutma edirəm, sonra qızardıram, dolduram badımcan pomidorun içini. Amma nəsə ağlıma borç gəlir, belə... Borç? Hə, amma bilmirəm də çatdıra bilərəm, yoxsa yox. Ukrayna mətbəxi borç? Borç, hə, borç. O zaman bugün burada
Ты казала понеделок, пидом разом по барвинок, я пришел в тебе нема. Пидманула, пидвела, ты ж мене пидманула, ты ж мене пидвела. Я бұлар қойдам, бір кемарам. Мен чықтыражам аяға, бош дедім. Ағзымнан не чықты, все, оны делемелі. Аха, оны делемелі лазым. Бош дейдіпсе, бошта хазыламалды. Ама бош үшін нелер лазымды? Айсен, білірсен бошта нелер кедір? Сұғындыр, кәлем. Не кетмір ки она? Her şey gedir, göyərti. Maşallah, maşallah, vitamin nə zəngindir. Hə, indi bir dəqiqə vaxtımız var. O bir dəqiqə ərzində də Zeynəb xan bütün hamısını yığıb masanın üstünə qoymalıdır. Sən alın, harada da ki bu? Qarışıqdır. Bax, qabaqda tərəvəzlər var, soyducuda məhsullarımız var. Bir dəqiqəmiz də var ki, o bir dəqiqə də start! Vaxt getdi, buyur. Acıq görəməz. Hə, nələr göstərsə, tez-tez köməliyilər. Nə? Kələmdən, kökündən, kartofundan. Mənə bak, bir dənə bir dənə bir qozdan sayısın, o da çöksün. Yey, bu da olmaz. Dən soğan yoxdur, bir deyilsin, o da çürük. Öy, yaxşın. Qarda köyünə qarda, ya, dəşək. Çoğundur, çoğundur. Çoğundurumuz yoxdur. Bu da kartofun soğanı yandı, bir dənə çoğundur. Mənə bak, diyar çaşdırma ki, kələmi götür kələmi. Aa, kələm doğdu. Kök, kök. Abi yolu biraz kısa eləyin də, çox al çatdıra bilir axı, gedib gəlmək var. Kələm, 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 əsas kələmdir. Kələm, kələm, günəş deyilən əleyib dilin dolaş deyil. Qov, əla! Dəydi. Aha, 10 saniyə. Yax, yax. Duz, duz, duz. Yeməyin duzsuz nə dadı? 5, 4, 3, 2, 1, stop. Səncə? Allah, stop. Öz camsız stop. Stop, hey. Sadəcə olaraq. Mənə bax, hey, mən hələ ömrümdə belə boşdur. Valla, burada boşluq bir şey yoxdur. Bu, boşdur. Sadəcə boşdur. Bomboşdur. Amma nələr yaddan çıxdı? Pomidor salçası. Pomidor salçası, duz, sonra dəfnə yarpağı, sonra qara istiyod yaddan çıxdı. Başqa nələr yaddan çıxdı? Sarımsaq yaddan çıxdı, Ukrayna mətbaxı olar, orada sarımsaq olmayar. Bu 5 dənə ingridiyyətdən... Sarımsaq nədir boşda? Yox, onu bağışdı. Onda bu 5-4 ingridiyyətdən birini Aysel götürüb verə bilər. Amma oyuna saf verilərdən sonra, bəli, bəli. İşin gedişatında ona baxarız. Deməli, bu yeməyin hazırlanması üçün Vüqar Şəfiyev nə qədər vaxt verir? Qardaş, bu kələmin doğranması var. Allah evi, bitkisin 30 dəqiqə. Yox, yox, qayda qaydadır, yaxşı, deyir qayda qaydadır. 29 dəqiqə 58 saniyə, 29 dəqiqə 58 saniyə kifayətdir mənə də gəlir, 2 saniyə mənə deyim, nə əsiyi verdi. Bir dəqiqə, mən bilməm, qazanlar uzadır. Deyir, qazanlar burada, tavalar burada, boşqablar burada, sonra Vüqar Şəfiyev, oradan mən də burada, vaxta da start. Su kraftlar da burada. Bəli, vaxt getdi. Yaxşı, bax. Oo, vaxt gedir. 29 dəqiqə 58 saniyə. Bax, 29 dəqiqə 58 saniyə. Burada nələr eləmək olar? Mətbəxtdə ürəyin istədiyi kimi yeməklər bişir. Özdə Ukrayn mətbəxi, onu sevə-sevə, kələmi sevə-sevə doğrayırsan, onun kökünü sevə-sevə. Deyirəm, bəlkə bir sevə-sevə də mahnı... Yox, elə lazım deyil. Ondan lazım deyil, bircə amanın günüdür, bircə o lazım deyil. Bəlkə deyirəm, qəşən bir mahnı ifa eləyəm. Gözlərin aldı məni, bu şara, bu hara bilmirəm, amma da bu gəlir. Kəməndə... Kəməndə saldı məni... O yanır ayağa, bilmirəm, başında taxta. Yanır, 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 o da yanıcı. Taxta. Getmə, getmə. Getmə, getmə, gəl. Aşağıda, aşağıda. Hanı? Gözəl yar. Gözəl yar. Getmə, təmizdir bu. Bəli, bəli. Getmə, getmə, gəl. Amandır. Bu yolub görəsən, yox. Yox, yolmayıb. Qoymayın. Qoymayın. Yar gözdən. Saldı məni, ya Allah, bismillah. Aysa, istəsən gəlib köməkli eləyə bilərsən. Yəni, bir də bunun balacası yox idi. İki nəfəri boş pişirəm, nə boydana kələm qoymuşsun. Olandan, bizim ürəyimiz genişdir də, biz balaca kələmlərlə, balaca ingridiyyətlərlə iş biz yoxdur. Mənə bax, bir dəqiq gedib, hələ ortalıqda heç nə yoxdur. Gözüm çatmır, ey buna, Allah yövizi. Kömək eləyim, böyüdür, dəyindən ağzındandır, xanım da xı. Aha, oyunun qaydasına görə kömək eləyə bilmərəm. Bazım dögür, bazım dögür. Səmrə xam, bu canlı ifa, səsiniz maşallah çox gözəldir. Və bu oxumaq da elə-belə hər adam kimi oxuyanların səsindəndir. Nəsə deyəsə, yaxşı bir məktəbini keçmişsiniz bunun. Mən Bülbül adını orta ixtisas musiqi məktəbini bitirmişəm, vokal üzrə.
Bilməyənlər də bilsin, sonra oxuyanda deməsinlər ki, bu da başladı ya oxumağa. Deyirəm də, maşallah, maşallah, deyirəm də, bu səs o səsdən də öyrək, bu bambaşqadır. Kartof soyanımız var, ha? O, sonra deyək, kartof soyanlar yoxdur. Hə, Səminə xan, bayaqları o mahlılardan, klasik və retro mahlılardan söhbət etdik. Hansı mahlıları can vermişsiniz? Yeni can getirmişsiniz onlara. Məhəbbət mahnısı var. Aha. Ay, ala, indi həyəcandan heç ağılıma gəlmir, ay, ala. Soğan elə bir yanır, bir balaca. Yüngül varı, yüngül varı, yavaş-yavaş yanır. Bir var tək-tək yansın, bir var birdən yansın. Bunu belə eləmirəm mən, mən deyim necə edirəm. Buna biraz duz səpirəm, su tökürəm, o yumuşalır, qəşəng. Duz versin. Yox, o gəlsə vaxtım çox gedəcək, istəmirəm. 2 saniyə götürsə, 4 saniyə gedəcək. Gəl, gəl, davay, davay. Onda tez gəl. Tez, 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 tez. Qaldı, yandı, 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 dağıldı, dağıldı. Dağıldı, tez, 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 qayt, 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 düyməcək, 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 basır, basır, basır. Əla, əla, əla. Dadına baxa bilmirəm, hə? Dadına Aysel baxa bilər. Maşallah, maşallah, Təşəkkürlər Nur Çörəyə. Nur Çörəy tam təbiidir. Yorulması üçün nəzərdə tutulmuş onun 70%-i öncədən 3 saat ərzində apar üsulu ilə acıdılır. Bunun nəticəsində 100 qram çörəyin enerji dəyəri 218-222 kilokaloriya bərabər olur. Təbii acıtma xəmirin qabartma gücünü artırır. Bu da Nur Çörəyin yumuşaq qalmasını təmin edir. Bu texnologiyadan istifadə etdiyi də təbii şəkildə insana lazım olan aşağıdakı faydalı turşular yaranır ki, bunlar da süt turşusu, sirkə turşusu, alma turşusu, üzüm turşusu və kəhrəba turşusudur. Acıtma texnologiyası hesabına yaranan faydalı turşular çörəyin mədədə tez həzm olmasına şərait yaradır. Çörəyin gigiyenik standartlara cavab verən kağız paketlərdə qablaşdırılması çörəyin təravətli qalmasını təmin edir. Çörəyin daşınmasında müasir nəqliyyat vasitələrindən istifadə edilir və havalandırma sistemləri ilə təmin olunub. Təşəkkürlər Nur Çörəyə. Nur Çörəy tam təbiidir. Təşəkkürlər Obamarketə. Obamarketdə gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və bütün məhsullar məşhur brend markaların məhsullardır. Sadəcə olaraq Obamarket heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Yəni, Obamarketlər istehsalçıdan alınan məhsulu birbaşa öz anbarlarına daşıyaraq, birbaşa marketlərə dağıtımı özü həyata keçirdir. Bu da qeyd olunan logistika və distribütor xərclərini minimuma indirir. Təşəkkürlər Obamarketə. Dostumuz Bergofa təşəkkürlər. Bergofda istədiyiniz mətbəx avadanlığını əldə edib, istədiyiniz kimi ləzzətli dadlı yeməklər hazırlaya bilərsiniz. Onların tavalarına, qazanlarına, mətbəx elektrik əşyalarına söz ola bilməz. Hələ mətbəx avadanlıqlarını demirəm ki, bəzi alətləri var ki, çox keyfiyyətlidir. Məsələn, bıçaq. Bıçağı mən artıq 3 ilə yaxındır ki, istifadə edirəm və hələ indiyənə qədər bir dəfə də olsun onu itləməmişəm və çox razı qalmışam. Təşəkkürlər Bergofa. Yorğunluq stresi uzaqlaşdırmaq üçün bir fincan beta çayı kifayətdir ki, bütün yorğunluqdan, stresdən uzaqlaşaq. Təşəkkürlər yeni qablaşdırmada satışda olan beta çaylarına. Qonaqlarımız rəqib komanda rahat əyləşib, çünki onlar Madeira'nın divanındadırlar. Azərbaycanın ən böyük mebel brend şəbəkəsi Madeira'dır. Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində zövqünüzə və büdcənizə uyğun mebelləri əldə edə bilərsiniz. Müasir, funksional yataq, qonaq, yumuşaq, uşaq və mətbəx mebelləri zövqünüzə oxşayacaq. Madeira isə pulsuz çatdırma və quraşdırma xidmətində təqdim edir. İstənilən brend mağazamızda aldığınız mebel 24 saat ərzində evinizdə olacaq və ən əsası 12 ay faizsiz kreditdən faydalana bilərsiniz. Madeira sizə uyğundur. Ətraflı məlumat üçün ulduz 9696. Təşəkkürlər Fayda Tikiş Kampaniyası. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkür edirəm. Bax, bu özəl xüsusi dizaynları görür isə Gülə xanım, sizə təşəkkürlər. Xanım demişkən, bizim buradakı xanımlar neynirlər? Gəl çıxdı, gəl. Çay necədir? Datdım. Mən artıq bir fincan çay içdim. Əcəb elədiniz. Fincan nədir? Qəfədanla qurbandı siz o çaylar. Tək siz onu içəsiniz. Tək ürəyiniz olsun. Bəs Səbinənin hazırladığı yemək necə? Borş. Heç sevmədiyim. Valla, borş mən bildiyim qədərindən. Mənim ürəyim yatandı. Şəxsən mövzum hazır. Bir iki saat, iki saat yarımı rahat hazırlanır. Əlbəttə, onu nə bilim. Mən o qədər yemək pişirən deyiləm də, hamam bilirdi. Amma mən bildiyim burada o borş hazırlana bilməz. Yəni, vaxt baxımından, məhsullara baxıram necə gəldi, doğruyur. Ətin bulyonu yoxdur, özdə qeyd elədir. Mən, nə bilim, heç gözüm su içmir, hətta bilirəm ki, o yaxşı bişirsə də,
Mələ hər şey bəyənmir, hər yeməyi bəyənmir. Hər bir işə bir qulp qoyuşandı ki, yəni bu mənim xoşuma gəlmədi, bu belə olmalı deyildi. Yəni Nazlı Qəmzəli olduğu kimi hər bir şeydə qiymət vermir. Amma borşu da sevmirsiniz, mən bildiyim. Borşu heç sevmirəm, heç yaxşı bişirsələr də sevmirəm. Deyirəm də. Səbirə, bu günləri işlər çətin olacaq. Mənə bax, limonum da. Oy, maşallah. Limonum olmadı, mən axırda limon sıxıram onu. Onlar mənə gülürlər. İndi nə qədər olmasa da, mənə gülürlər onu. Biz bir yerdə işləmişik də. Nə qədər olmasa da, çin-çinə də olmasa, bir şirkətin havasını udmuşuq. İndi bir dənə limon əyib yox, mən də hələ belə bir hədiyə eləyərəm. Bunu biraz vam eləmək olur, yoxsa çatmarıq, hə? Çatmarıq, qoy qəşən-qəşən qaynasın, bişsin. Qaynayanda da qırmızı olmayacaq, amma eybi yox olsun. Bir də orada babaydı, babbalaca çıxındırı. Necə doğradısa, bütün qazana kifayət elə deyək. Bir dənə çəkin də borçma heç olmasa, hə? Heç belə borç pişirməmişdim amma ömrümdə. Bəh, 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 ağır orada datdı nəsə görsəndi. Amma zarafat bir yana ora duz əlavə eləsən, datdı olar. Mənə bax, son 10 saniyə. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, stop! Ölə bilmirəm, nə olacaq? Əla, hansı qəşə? Əbi, o qoşsun da. Yavaş-yavaş qaynıyır özü üçün. Axı, öncəni çıxardır da bunu. Deməli, bunu göndəririk biz Mələk dilə, hə? Mələk. Gönləyiniz. Mən dadına baxmaram onu, mən elə səhv eləmərəm bayaqda. Niyə? Qəşə tərtəmiz yumuşam, doğramışam bu. O nə deməkdir? Böyük yaxsı bura. İndi onlar da pişirəcəklər də. Həlbəttə ki. Hə, hələ qiyamət qabağda deyək. Qaşıq edəsin. Və elə də fikir söyləyə bilərəm. Onun qoxusu ilə fikir söyləmək. Yoxsa bir tək dadına baxmalıyam. Çox qorxuram mən bu yeməyin dadına baxmağa, həddən artıq. Çünki kərəmlər bişməyib, bu bir mənalıdır. Kartof bişməyib, yəni diri necə varsa, bax eləcə də qalıb. Kartofun diriliyinə baxan siz Allah. O yüzden başa vursam baş yarılar. Sonra burada soğan var, soğan gördüm. Yox, soğan yoxdur. Harada əriyib, buna bax, soğan diriliyinə bax. Diri-diri soğandır. Bir dənə nə yaxşıdır, kök, odakı kökü incə-incə doğrayıb deyənə, kök bilinmir. Allah, namında da necə baxacaq, minərmir, yox. Sən anasan, sən baxma, zəhərlənərsən. Duzu yoxdur, ona görə də. Göyərtinə gidin, suyuna bax. Ya, baxılası deyil. Və mən də cəhbini. Eləcə sudur. Biraz az cəhbini. Suyun çox pis forması. Yəni, su illərlə qalıb bir bidonda. Bax, elə bir, ay Allah, su içdim elə bir. Burada nə kərəmin dadı var, nə kökün dadı var, nə ətin. Səbinə xanım, mən isə yox deyirəm. Famil Hüseynov minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Borş. Doğrudan da qış aylarında borş çox gözəl, dadlı bir yeməklərdən biridir. Şorbalardan da, belə deyik. Mən çox xoşlayıram. Gördüyünüz kimi rəngi çox gözəldir. Görünüş pis deyil. Görək, ən əsas dadı necədir? Əlbəttə ki, bir balaca duz əlavə olunsaydı, daha yaxşı olardı. Amma mənim üçün belə pis deyil. Böyük kartoşkası necə pişir? Çox əla. Beşdən geriyə böyük məmuliyyətlə saymağa başlayaram, amma borçun dadı maraqlıdır. Borç necə idi?
boş deyildi o. Boş idi. Boş idi, bəli. Elə boş idi o. Su içirsən. Rısız idi o. Bəli. Şorba idi amma rısız idi. Boş idi. Boş idi, hə? Niyə? Yazıq o qədər əziyyət çəkdi. O qədər çuğundur doğra. Əziyyəti boşa getdi doğra. Da onun. Əziyyəti boşa getdi və borç boş alındı. İndi harada son başa düşmək olardı? Yarım saat vaxt verilmişdi. Adamı deyərlər o yeməyi seçmə, başqa yeməyi seç. Haa. Seçim səhv idi. Bu da var da, düz deyir də. Düzgün deyir ki, yəni bu da var ki, yeməyə görə seçim eləmək lazımdır. Vaxta baxırsan ki, o vaxt ərzində onu çatdıracaqsan, yoxsa indi baxaqdır görək siz nə bişirəcəksiniz buradan. 5, 4, 3, 2, 1. Nədir o? Bu günləri biz hər məhsulu bişmiş şəkildə veririk. Görsün ki, bunu ata oğul eləməz, biz eləyirik. Çox sağ olun, minnətdarıq. Bişmiş toyuq filesi. Toyuq filesi, nə yemək pişirmək olar? Nə yemək olar onunla? Bilmirəm, asan bir şey. Heç üçün, bunu götürüb qoyursa, deyirsən ki, pəhriz yeməkdir, yillə. Bəli, yanına da kök qoyursan, yanına da burada nə var, görürəm. Kələm qoyursan. Kartof filan, tərəvəzlər. Yox, amma onu hər halda etməliyik, çünki yarışmada da burada yaxın. Nərmin, bundan nəyə bilərsin? Ağla gələn şey göbələkdir. Çiğ formada? Yox. Marinad olunmuş yoxsa çiğ? Yox, çiğ formada qızardılmış şəkildə. Hə, jülyen kimi? Elə bir şey. Ola bilə bəlkə qaymaqlı soslan filan belə qarışdırırlar. Aa, mən bildim. Nərminin bir yeməyi var, onu həmişə bişirir. Tez bişirən bir yeməkdir. Məncə ona deyirsən, lavaşın arasında toyuqdur, göbələkdir. Soba var sizdə? Soba var, niyə yoxdur ki? Sobamız var. Dayan, gör burada. Və soslandır. Aslında datlı yeməkdir. Lavaş da var. Hələn də burada qəşən bir dənə peynir alıb. Holland pendiri, əla, o Holland pendirini də mən özüm yerəm, heç nə olmuyor. Pendir üstə lazım olmayacaq ki? Olacaq, əlbəttə. Da, atam qoymun yerinə də, da, deyin ki, da, yemə də, da, bu olmadı ki. Yaxşı, bir dəqiqə vaxt var. Bir dəqiqə ərzində diktabanda olan Nərmin xanım bütün ərzəqları yığmalıdır. Amma diktabanla burada çox xanım yıxılıb, siz nə edək? Bir dəqiqə start, vaxt getdi. Nərmin tez. Tez. Yox, üç dənə də soğan götürə bilərsiniz, amma soğan ayıracaq. Yumurtada fırlatma, ehtiyatla qoy. Bir də yumurtamızı var. Yumurta fırlananda pişmişdi, yoxsa fırlanmayanda pişmişdi? Bu fırlar edəyəsən pişib. Yox, ya da mən güclü onu fırladıram. Duz istiyot burada. Sonra pendir. Əla. Mən bu pendirdən bu yeməsən. Bir dəqiqə bitir artıq. Bir dəqiqə bitsə o yemək daxtı olmayacaq. Bir dəqiqə, 26 saniyə. Vaxt qalıb. Tez. Əsas nə qaldı? Kərək yağı. Göbəli. Tez. Nə var? Nə qaldı? 10 saniyə. Ayda bir dənə şey qalıb. Nə qaldı? Duruyaq. Götürəm. Duruyaq. Götür. 6, 5, 4, 3, 2, qaz, 1, stop. Əla. Göbələk, toyuq, süt, kərək yağı. Deməli, bunun hazırlanması üçün nə qədər vaxt lazımdır bizə? Nə qədər vaxtda təxminən hazırlaya bilərsiniz bunu? Əslində, döşəti artıq bişib, mənə elə gəlir ki, yarım saada çatdırarım. Amma Vüqar Şəfiyev çətin buna yarım saat verir. Mən elə gəlir ki, o verər də bir 18 dəqiqə, 19 dəqiqə mən elə fikirləşirəm. Yox, biz gəlir yarım saat deyək. 21 dəqiqə. 21 dəqiqə. Nə oyanlıq oldu, nə bulanlıq oldu. 21 dəqiqə, 21 dəqiqəyə. Start. Başlayırıq. Məsajları özüm göstərəcəm. Tez. Aktrisalığınıza söz yox. Hansı obrazda özünüzü görmək istəyərdiniz, amma qismət olmayıb? Qismət olmayıb, var elə obrazı. Mən istəyərdim, belə deyim, narkoman küçə qızını oynayayım, çox istəyərdim. Bəli, bu filmlərdə, Amerika filmlərindən görmüşük biz bu obrazları və o filmlərlə də böyümüş uşaqdan izləyirik. Bəlkə də mənim şüuraltıma, belə deyim də, həqiq olunub bu obrazlar və Azərbaycanda hələ ki, belə bir film çəkilməyib, serial da yoxdur ki, belə bir obrazda olun ki, yəni o tamam fərqlidir, bizim həyatımızdan çox fərqlidir. Xaxın qızı... Kraliç olmaq istəyir, kraliç obrazında canlandırmaq, kraliç obrazını canlandırmaq istəyir. Xaxın qızı böyük, məşhur bir biznes woman obrazını yaratmaq istəyir. Onlar asandı yaxın. Onları zaten biz həyatda oynayırıq bir digər insanlara qarşı.
Bəs indiyə qədər hansı obrazınız ürəyinizcə olmayıb, amma iş xatirində oynamışdı onu? Hansı obraz? Olub, bir obraz var idi. Necə deyim? Bir ofisdə oynuyordum, katibəni oynuyordum. O da əslində əsas obrazlardan biri idi. Onu sevmirdim. O obrazda çox yalançılıq var idi. Yəni, insanın ən pis xüsusiyyətləri var idi. Belə görünüşdə insandı, amma xüsusiyyətcən çox pis insandı. Yəni, onu sevmədim. Orada özümü görmürdüm. Yəni, sən tərəfə... Serial olar imtihan kimi. Əlbəttə, bizim serial olar... Ailə canlı kimi. Ay, sağ ol, ailə canlı kimi. Ay-ay-ay kimi, xalxın evi kimi. Yəni, belə seriallardan danışın. Seriallar niyə kimi? Yoxsa Türkiyə serialları, nə bilim hara. Amma qəşən seriallar da var, niyə? Mən deyib, dalğada çox qəşən seriallar var. Amerikada məşhur bir serial var ki, o serialı götürüblər. Azərbaycan dilində artıq dublaj eləyirlər. Gəzən ölülər, vikinglər çox qəşəndir. Bax, mən onları izləyirəm. Maraqlıdır, yəni əladır. Soğan. Nərmin, yanar soğan. Qorulur. Yanmaz, qorulur. Nərmin, nə işlə məşğulsan? Mən vizajistəm. Vizajist? Hal-hazırda bəli. O vizajistən nə işə baxır? Mən bilmirəm, o xanımlar daha yaxşı biliyor, ona görə. Evdə o sözü eşidirəm, amma ki, bilmirəm. Başqalarını gözəlləşdirirlər. Dekorativ kosmetika ilə bəli. Daha çox hansı kosmetikalardan? Təbii kosmetikadan istifadə edəmişsiniz? Misal üçün, çoxunda şirəsi ilə pomada çəkmişsiniz. Yox, onu eləməmişəm. Yox? Yox. Yenə burada eləyərdik, səbləmişəm. Biz onunla kirşan əvəzi necə? Yox, onu da eləməmişəm. Amma yaxşı fikirdir ya, belə hərdən bir işlədim yola. Okəm, siz hardan bilirsiniz ki, bunları? İndi azdan çoxdan bilirəm. Yaxşı bu dərinliyinə getməyəm. Dərinliyinə getməyəm. Deyirəm, bəlkə yorğunluğu çıxartmaq üçün qəşən bir mahnı gəlsin, bir rəqs eləyəsən. Tək rəqs eləyim, kim ortalığı olsun? Mələk, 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 naz etmə gəl görək, səndən özgəsini sevə bilməz ürək. Mələk, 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 naz etmə gəl görək, səndən özgəsini sevə bilməz ürək. Rejissorumuz necə tapdı son mahnını? Təşəkkürlər Səbinə xanım. Çox sağ olun. Əhsə görə. Gördünüz ki, heç bu mahnını işitmişsiniz? İşləmişdim. Sağ olsunlar mahnını tapanlar, səsləndirənlər. Nur çörəkdə necə yemişsiniz? Yemişəm, əlbəttə yemişəm. Necədir? Çox tatlıdır. Amma tam səmimi. Tam səmimdirəm tatlıdır, bəli. Doğrudan da tatlıdır. Nur çörəklərindən. Nur çörək apar adlanan italyan texnologiyası ilə hazırlanır. Yoğrulma üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində nişastanın şəkərlərin və zülalların parçalanmasına, təbii turşuların yaranmasına gətirib çıxarır. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumuşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörək istifadə etdiyi də tez həzm olunur, mədədə köp və ağırlıq yaratmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası xam mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Zavodda gigiyenanın qorunması ilə bağlı xüsusi şöbə fəaliyyət göstərir. Bu da çörəyin istehsalından daşınmasına qədər olan gigiyenik prosesə nəzarət edir. Təşəkkürlər Nur çörəyə. Buyurun. Bunu sobaya qoymaq olar. Niyə olmur ki? Elə bunun özünü də qoymaq olar. Qoymaq olar. Bəli. Bu çünki Berghoff-un tavasıdır. Berghoff-un tavaları rahatlıqla, istədiyiniz kimi, dəmir qaşıqdan bayaqdan istifadə edirsiniz. Dəmir qaşıq yox, elə bıçağın özü olsun. Bıçağı özü ilə rahatlıqla istifadə edirik, heç bir cızılma yoxdur.
Çünki bunlar Ferna keramik örtüyüdür. Ferna keramik örtüyü isə tavanı daha da keyfiyyətli edir və ingredientlərimizin keyfiyyətini qoruyaraq onları hazırlamasında bizə köməkçi olur. Berghof tavalarının Ferna keramik örtüyü isə örtüyü əsas özəlliklərindən biri odur ki, onlar ingredientlərlə təmasda olsalar belə onlarla reaksiyaya girmirlər və rahatlıqla yuyulub təmizlənirlər. Rahat açılan tutacağı var ki, bundan istifadə etməklə tavaları həm qabıyan maşında, həm də sobada bax bir toxunuşla rahatlıqla çıxardıb həm sobaya, həm də qabıyan maşına yerləşdirə bilərsiniz. Bu qədər sadə, rahat, asan. Oba Market-ə təşəkkürlər. Oba Market-də gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var. Və bütün məhsullar məşhur brend markaları məhsullardır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər markaya yox, məhz keyfiyyətə üstünlük verən Oba Market-ə. Təşəkkürlər beta çayları. Beta çayları xoruz quyruğu rəngi, dadı, ətri ilə hər zaman sevilib, seçilir. Bizim yorğunluğumuz olduğu zaman, bir balaca əsəb olduğunda, stres olduğunda mütləq və mütləq çay içirik. O çay betadandırsa, tamamilə stresi və yorğunluğu unutmuş oluruq. Təşəkkürlər yeni qablaşdırmada satışda olan beta çaylarına. Madeira isə rahatlığımızı təmin edir. Madeira Azərbaycanın ən böyük mebel brend şəbəkəsi Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində büdcənizə və zövqünüzə uyğun mebelləri əldə edə bilərsiniz. Müasir, funksional yataq, qonaq, yumuşaq uşaq və mətbəx mebelləri zövqünüzə oxşayacaq. Madeira sizə pulsuz çatdırma və quraşdırma xidmətdə təqdim edir. İstənilən brend mağazamızda aldığınız mebellər 24 saat ərzində evinizdə olacaq. Həm də rahat, yəni birdən pulunuz çatmırsa, 12 ay faizsiz kreditdən də faydalana bilərsiniz. Madeira sizə uyğundur. Ətraflı məlumat üçün Ulduz 96-96. Bütün restoran, otel, turizm biznesində fəaliyyət göstərən həmkarlarım, bax, siz də özünüzə qəşən uniforma tikdirmək istəyirsinizsə, o zaman birbaşa yeganə ünvan olan Fayda Tikiş Kampaniyası buyurun. Çünki Fayda Tikiş Kampaniyası məhz bizim üçün çalışır və onların xüsusi dizaynları və çox keyfiyyətli parçaları var ki, onlardan özünüz üçün xüsusi geyimlər hazırlatdıra bilərsiniz. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkürlər. Xüsusi dizaynları görə isə Gülə xanım sizə. Hə, gəldik bu ruletə. Məncə biz artıq qalibiyik. Artıq qalibsiz. Bəli. Buna əminsiz? Çox əmin. Hələ bişməlidir, hələ 5 dəqiqəm. Bişməmişdir. Nə qədər? Bəlkə onu rulet kimi büküb tostdır da qızardasın. Olar. Bax, mən məsləhət kimi deyirəm, ha. Yəni, özünüz bilən məsləhətdir. Burada bizim tostdırımız var. Tamam. İstəsiniz, mən bunu cənnənə qoşuram. İstə olsun, qalışdı neyə, sonra deyərsiniz. Mətbəximi dağıtdılar. Amma mənim işim ancaq kömək eləmi. Niyyətim neyə safdır. Sadəcə olaraq gərək. Aha. Tam qızsın, ondan sonra qəşən-qəşən qızarda bilərsiniz. Mən də keçim rəqib komandanın yanına. Görüm, onların bu bükməyə mi deyim, bu dürməyə mi deyim, taco mu deyim, fakitos mu deyim, nə deyim buna? Hə, necə olacaq? Hə. Yaxşı olmalıdır məncə. Bu nə yeməkdi belə? Valla, dürməkdir, mənim ağlıma dürmək gəlir. Sadə dürməkdir. İndi əgər, belə deyək də, yeməklərin özü, o pişirilmə mexanizması müqayisə olunursa, borşun yanında dürmək qısaqdır da, yüzdə biridir. Özü də pişmiş toq filəs vermişik, halvadır da bu, qoydun ağzı verirdi, getdi. İndi mənim ağlıma neyinim ki, borş gəldi, özüm-özümü saldım işə. Aysi, sənin xoşuna gəlməyən nə nüans var orada? Gəlir, onun bayaqdan hər şey xoşuna gəlir. Sən aynın dostusun, yoxsa Mişənin dostusun? Əriz qabiliyyət. Ha? Öz qabiliyyətlər. Ona görə deyil, deyil, yaxşı dost, yolda tanınır. İndi görək də, görək indi bu yolun axırında. Necə? Çıxanda görüşürüz. Elə olmalı da, mən bir tərəfəm də, mən hər iki frontdan deməyəm. Siz tərifləyirsiniz, dedim orada onları tərifləyirsiniz. Yox, elə olmalı da, yəni mən bir tərəfəm. Hər tərəfdən danışıram ki, yeməklər necə hazırlanır, həqiqətdən danışmaq lazımdır. Töktüklərimizi də yığışdırırıq. Öz töktüklər, hə, sizin töktükləriniz. Bəli. Bəli, mənim töktükləriniz. Vaxta az qalıb, iki qab servis olunmalıdır. Hardan gözləyir? İki servis qabı hazırlanmalıdır.
Bunu götürməyini götürmüşdünüz. Bəlkə bir yağlı soslu götürəydiniz də. Nəsi götürmüşdün ingrediyent? Yox, elə bu. Bəlkə düyməni basıb gəlib tez nəsi sos verəsən orada. Nə verim? Mayonez də var orada, keçup da var. Bir nə istəyirsən? Gəl 40 saniyə qalıb. Tez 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 tez. Mələ tez gəl. Sən onu doğra. Necə yıxılmaya? Ay, sağ ol. Dedi dedi. Bu da qəşəng keçup var. Bu şaşlıqçındır, bu çili. Bu da çili, acıdır, acıdır. O da. Amma biz yoxdur ki, mayonez yoxdur. Deyim mayonez, deyim mayonez. Sındırımdan. Mayonez burdan xal soyuducumuzu sındırmayan hər şey üçün. Narahat olmayan hər şey. Əladır. 10 saniyə qalıb. 10 saniyə. 9, 8, 7, tez tez qabda. 6, 5, 4, 3, 2, 1, stop. O mayonezin boş-boşuna yönətləyir. Əla, mən istəyərəm ki, bunu qoy bacı aparsın. Hansını aparsın? Rəqibə hansını aparım mən? Mən gəlim ora. Gəl, gəl. Müsvə və rəqibə. Eyni şeydir də, elə bir fərq. Eyni də, o zaman. Gəl mən. Bu, hə, bu da mənim gözümə xoş gəldi. O gözəl xanımdır, o mənim canımdır. Mən onun xəstəsi, o da dərmanımdır. Ay, nə gözəl xanımdır, o mənim canımdır. Mən onun xəstəsi, o da dərmanımdır. Kəsən bıçağı oxşamır. Yeri gəlmişkən, görün, sürtkəç mənim parmağımı nə günə qoyur. Nə görürüm, nə qoyur. Mütləq yeməli, bir damcı kəsək də. Olur, bir damcı yedim mənə. Adam borçsunda Allah var, yaxşıdır. Yaxşıdır. Balaca, balaca, bir damcı, hələ ki, bir damcı tadına bax, sonra yiyərsən. Yaxşıdır. O, bu borşumun yanında. İstə öyrə, yəni. Fani Hüseynov, minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Gördüyünüz kimi ruletdir. Bizim dildə desək, belə deyək də, durmay. Çox xoşuma gəldi. Əlbəttə ki, bir balaca görünüşü düzgün dürməyə oxşamır, dürməyə kimi deyil. Amma belə dadı çox əladır. Famil bəy, xoş gördük. Xoşumuzu görək, Əli Şəhər. Necəsiz, Famil? Şükür Allah. Yeməklərdən sonra əhvalınız necədir? Əla. Qalib kimdir? Mən istəmirəm çox vaxt aparım. Gəlin bu qapağı qaldıraq. 3, 2, 1. Oo! Təbriklər. Təşəkkürlər iştirakınıza görə. Buyurun. Bax, bizim elektrik əşyaları şəhərsində nömrə 1 olan QX-dən olan hədiyəniz, bax sizin QX-dən olan hədiyənizi təqdim etdik. QX-dən hər zaman istifadə edin. Bütün məhsulları çox gözəldir. Mən hər zaman doğrudan da istifadə edirəm. Tüstü fəndən istifadə edirəm. Ən gözəl hədiyə budur, bax. Çörək verənin özü çıxsın, verməyənin gözü çıxsın. Çörək hər zaman nur çörək ilə eviniz ruzlu, bərəkətli olsun. Əsas çörək. Mələk xanım, Nərmin xanım. Çörəyimiz bol olsun. Eviniz ruzlu, bərəkətli olsun. Hər zaman çörəkli olsun. Əliniz çörəkli olsun. Əsas odur ya. Amma sizin əsas bir hədiyəniz var ki, o hədiyəni biz heç vaxt, heç bir qalibə vermirik. O hədiyələr yalnız məğlublar üçündür. Oyunun qaydasına görə məşhur və o ən yüksək zirvədə olan hədiyəmiz var ki, o hədiyəni oyunun qaydasına görə qaliblər məğlublara verir. Quixləri yox, ha? Turşunu hədiyə edirsiniz. Məğlublar oyunu turşu ilə tərk edir. Ona görə istədiyinizi onlara təqdim edə bilərsiniz. Təşəkkürlər iştirakınıza görə. Var olun. Famil bəy, insanın
Ümumiyyətlə, nə qədər ömür olursa olsun, 80, 90, 70, ad günləri çox olur. Amma doğum günü bir olur. Bir olur. Və o gün heç zaman yaddan çıxmır. Elə ana yeməyi kimi. Analar da heç zaman unutulmur. Və biz hər zaman deyirik ki... Anamızın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur. De, anamın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.